Hər vaxt xeyir olsun. Bütün tələbələrim, bütün treyderlər, bütün məni izləyən iqtisadçıların Qurban Bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Allah Taala süfrəmizə həmişə ruzi bərəkətlər eləsin. Keçək Forex-ə, yəni bildiyiniz kimi hər dəfə olduğu kimi biz fundamental faktorlardan söhbət açırıq. Bugün də ümumiyyətlə bu həftədə xəbərlərə, vacib xəbərlər, ümumiyyətlə bugündən götürsək, yəni İngiltərədə vacib xəbərlər var, onları izləmək lazımdır. Yəni bizim hardasa deyək ki, günorta vaxtlarında, axşamüstü, yəni 17:30 və 19:00-da Amerikada çıxan xəbərləri izləmək lazımdır. Ümumiyyətlə, treyderlər demək olar ki, bir ay ərzində, yəni bu son bir ay ərzində, sentyabrın deyək ki, 18-19-undan, yəni bugün oktyabrın 15-nə qədər, yəni onlar üçün çox müəmmalı, çox deyək ki, bu bazar onlar üçün çox çətin, onlara çox çətin gəlir. Nə üçün? Çünki keçən ayın, yəni sentyabr ayının 18-dən 19-undan, yəni bugünə qədər demək olar təqribən yəni bir ay ərzində bazar o qədər də yəni hərəkət etmir. Yəni bazar ümumi bir diapazon ala bilmir. Sadəcə olaraq hələ ki üfüqü diapazonda hərəkət edir, yəni yuxarına aşağı, yəni ümumi bir istiqamət götürə bilmir. Bu da nədən asılıdır? Təbii ki, bildiyiniz kimi Amerikada iqtisadi vəziyyətin yaxşı olmaması, eyni zamanda da yəni Avropa Birliyində də yəni iqtisadi vəziyyətlər o qədər də yaxşı deyil. Yəni bu çox tərəddüdlüdür. Ona görə də sentyabrın 18-dən 19-dan bugünə qədər bazar üfüqi diapazon alıb, yəni ən azından yəni maksimum götürsək 180 punkt deyək ki, yuxarı aşağı hərəkət diapazonunda yəni ki, öz istiqamətini bildirir. Yəni ümumi bir istiqamət yoxdur. Yəni gəlin keçək qrafikə, diqqətlə qrafikə nəzərinizə çatdırım. Yəni gördüyünüz kimi qrafikdə bizi gözləyən iki hədəf var. Bu hədəfi yəni diqqətlə izləməliyik. Birinci hədəf, yəni təbii ki, bildiyiniz kimi yuxarı biz maksimum götürürük. Yəni 1.36-46-nı bu hədəfdən yuxarıda formalaşarsa qiymətin yuxarı qalxması təbii gözlənilir. Yəni yenə nəzər çatdırım ki, yeganə olaraq yəni ki, öz nəzərim əsasında ikinci təsdiq edilişindən sonra, ikinci təsdiq edilişi yaranmasa, yəni ki, bay əməliyyatlarına siqnallar yoxdur. Yəni, deyək ki, alternativ ssenaridə baxsaq, yəni aşağı doğru hərəkətə davam edirsə, 1.46-60 aşağı doğru kəsərsə, yəni bu hədəfdə gözləmək lazımdır. Yəni, bundan aşağıda, bu 1.34-60-dan aşağıda qiymət formalaşarsa, təbii ki, ikinci təsdiq edilişən yaranarsa, sel əməliyyatlarına siqnalını davam etdirmək olar. Keçək, deyək, euro-doların növbəti qrafikdə, görürsünüz, növbəti grafikdə bu uzun müddətli yuxarı doğru hərəkət edilmişdə, up trenddə idi, yəni yuxarı qalxan tendensiyada idi. Yəni bir qədər geridə, yəni Fibonacci'nin, deyək ki, bu işarəsi ilə burada gördüyünüz kimi, yəni işarələmişəm. Burada qiymət qalxandan sonra burada zigzag vari hərəkət yaranır, yəni üfüqi istiqaməti yaranır, Elliot'un 1-2 dalğası yaranır. Təbii ki, yəni bizim üçün əsasən, ümumiyyətlə, təcrübəli treyderlər üçün fərq eləməz. Yəni burada hansı fiqurlar yaranır, yəni bizə lazım olan, yəni təcrübəli treyderlərə lazım olan iki hədəf var. Bu hədəfi qırandan sonra əməliyyatları yerləşdirirlər. Yəni, bildiyiniz kimi, birinci hədəf 1.36-46-dan yuxarıda formalaşsa, bu əməliyyatlarına siqnaldır. Avro dollarının yenidən yuxarı qalxmasına gətirib çıxada bilər. Yəni, alternativ ssenaridə əgər aşağı doğru 1.46-60-ı qırarsa, sel əməliyyatlarının, yəni təbii ki, qiymət 1.34-60-dan aşağıda formalaşarsa, yəni ikinci təsdiq edilişindən sonra yenə nəzər çatdırım ki, yəni bu sırf olaraq mən öz nəzərimdə, yəni ki, bu bir çox, deyək ki, treyderlər, təcrübəli treyder tərəfindən kitablara yazılır, internet saytlarına yazılır ki, müqavimət dəstək xətti kəsimindən sonra əməliyyat açmaq məsləhət verirlər, amma bu məsləhətlərə yəni qulaq asmayın. Təbii ki, o məsləhətlər yəni sizi faciə, yəni uçuruma gətirib çıxarda bilər. Hər zaman yəni müqavimət dəstək xəttindən sonra ikinci təsdiq edici alma, yəni əvvəlki maksimum 7 punkt vurandan sonra əməliyyatları həyata keçirin. Təbii ki, əgər gün ərzində qiymət öz missiyasını yerinə yetiribsə, yəni ki, o ikinci təsdiq edici almanın heç bir mənası yoxdur. Yəni, burada bir də aydın siz görürsünüz, burada qiymət qalxıb, yəni üfüqü vəziyyəti alıb, yəni qiymət rencə daxil olub. Eyni zamanda dediyim kimi, yəni zigzagvari hərəkətlə, Elliot'un 1-2 dalğasıdır və s. Yəni ki, burada iti-bucaqlı tikanlı yarana bilər. Yəni bizə lazım olan 1.36-46 və 1.34-60 nöqtəsini gözləməliyik. Keçək, növbəti qrafikə burada gördüyünüz kimi söhbət funt dollardan gedir. Yəni funt dollarda açıq aydın görsənir ki, bu gün də burada down trend yaranıb.
Təbii ki, yəni İngiltərədə vəziyyət yaxşı olmasa, iqtisadi göstəricilər pis olsa, qiymətin yenidən down trenddən aşağı doğru, yəni aşağı istiqamətdə gəlməsi ehtimalı gözlənir. Əks halda isə burada yuxarıdakı müqavimət xəttini qırarsa, yuxarıda 2 qubul durub, onunla qırarsa, yuxarı doğru hərəkətinə davam etdirə bilər. Keçək növbəti qrafikdə bu qızıldan söhbət gedir. Yəni son zamanlar traderlərin əksəriyyəti qızıla meyil edirlər. Nə üçün? Yəni qızıl çox gəlir gətirən bir deyək ki, cütlüyü, yəni qızılla dolların cütlüyü, yəni çox gəlir gətirən bir cütlüyü. Yəni burada təbii ki, qısa zaman ərzində küllü miqdarda pul gələnə əldə etmək, yəni avro dollardan, funt dollardan daha qat-qat, yəni ki 8-10 dəfə daha çox gəlir əldə etmək şansı var. Təbii ki, bu axına düşməkdə, axına yəni əks istiqamətə düşsə, demək olar ki, faciə ilə nəticələnir. Yəni qeyd etmək istəyirəm ki, hal-hazırda yəni qızılın da ümumi istiqaməti aşağı down trendədir, yəni ehtiyat olmaq lazımdır. Yəni bu down trenddən aşağı doğru hərəkət edərsə, yenidən aşağı doğru hərəkət etməyə davam etdirər. Təbii ki, bunun yuxarı qalxması biraz tərəddüdlüdür. Ola bilsin, yəni bu ərzində biraz da yəni ki, aşağı doğru hərəkətinə davam etdirsin. Diqqətə görə çox sağ olun, yəni bir daha sizi təbrik edirəm Qurban Bayramı münasibətilə. Sağ olun.